yaxınlaşan Bakı Şəhər Baş Dövlət Yol Polisi İdarəsinin rəisi Rəşid Priyev və bir qazidən bəhs edir. Paylaşımı olduğu kimi sizlərə çatdırırıq. Bugün səhər gəlmişdim şəhər qayısına, şikayətə maşınımı vurub qaçmışdılar. Dedilər gözlə, kamera otağı boşalsın, keç, elə çıxdım siqaret çəkəm, gördüm bir taksi gəldi, düz idarənin qabağına. Orada şlaqban var, heç kimi stayankadan o tərəfə maşınla buraxmırlar. Nəsə maraqlı gəldi. Düşdü idarənin qabağında da bir ayağını itirmiş qazimiz idi. Dedi, mənim də maşınımı vurublar. Hamı qaldı kənarda, onu tez qəbul etdilər. Şöbə rəisinə dedilər, neynədilər, 5 dəqiqə keçdi. Dedilər, sən get, daha bura gəlmə. Özümüz yazıb pozub göndərəcəyik. Açığı mənə çox təsir etdi, yaxşı mənada. Dedim, bu nə söhbətdir, bura bahalı maşınlar gəlir. Heç onları stayankadan o üzə buraxmırlar. Qapıda sorğu-sual edirlər. Qapıdakı serjant dedi, rəisin, yəni Rəşid Priyevin göstərişidir. Deyib, mən harda dayanıram, onlar da orada dayanmalıdır. Mənim qabağıma necə çıxırsınız, onları da elə qarşılayın. Bu binada onlara görə oturmuşuq. Sonra öyrəndim, dedilər rəisin özü də Qarabağ veteranıdır. Həm də şəhid ailəsidir. Onda bildim ki, bu insan bu sözü deyib ki, belə edirlər. Yəni bir sözlə, kimlərəsə vəzifə verəndə belə şeylərə diqqət yetirilməlidir. Harınlanmış adamların çoxsa elə əziyyət görməyənlərdir. Usbet edib çıxanda qardaşın şəklini də çəkdim. Bir daha əmin oldum ki, bu xalq hələ çox qələbələrə imza atacaq. Əgər məmuru dövlətdən onun arazı salmasa, Rəşid müəllim də kimdirsə bilmirəm. Amma halal olsun, Samir adlı dostumuz göndərib.